adın dediyi nə deyə vallahi yadımdan çıxdı. Adın nə dedilərsə yadımdan çıxıb ancaq. Deftat Habil, Habillə. Habil Deftat onunla görüşməyə gəlmişik. Sumqayıtda dövlət idarələrində işləyənlər iclas adı ilə prezidentliyə namizəd Hafiz Hacıyev ilə görüşə gətiriliblər. 3 apreldə Nəriman Nərimanov adına mədəniyyət mərkəzinə toplaşanlar bura kiminlə görüşə gətirildiklərini bilmirdilər. Kiminlə görüşəcəksiniz burada? Nümayəndələrlə də kimlə görüşəcəksiniz? Hardan xəbər tutmuşsunuz ki, bu gün görüş var? Biz Şirvanda gəlmişik. Nümayəndəmiz deyib, ha? Hardan gəlmişsiniz? Şirvanda, Şirvan, Qasasında. Bizim nəçədik gətirib bunu? Şəkdən. Rəisimiz gətirib. Rəisimiz gətirib. Gidim, gəlir iclasa. Səs verməyə mən İlhama verirəm. İclas deyib sizə yoxsa? Bilmirəm. Bilmirəm, nədir iclas yoxsa nədir, xəbərim yoxdur. İclasdır. Keçin baxın, bəli, indi bir gedin, bilmirəm hələ. Deputatımızla görüşə gəlmişik. Namizəd kimdir, ona oyla görüşə gəlmişik. Kimdir o şəxs? Nə idi az adı, yadımdan çıxdı. Hafiz müəllim. Biz onunla bağlı elə bir səs verməyə gəlmişik də namizədimizi görüşə. 18 saylı şəkdə işləyirəm. Bizi bura seçkilərə görə yığıblar. Prezidentimiz də İlham Əliyevdir. Allah onun canını sağ eləsin. Yenə gəlmişik görə namizəd kimdir? Hardan deyiblər sizə? İdarədən. Hansı idarədən? Yekdir də bizdə. Nə deyiblər sizə? Gedin iclasa da Hafiz müəllimə iclas eləyəsiniz? Görək də. Var, çox da adam. Bütün idarə burada. Kiminlə görüşə gəlmişsiniz? Hələ görməmişəm, biləm də kiminlə görüşə gəldik. Hardan işləmişsiniz? Jirinovski ilə, Çoskamızdan. Kim deyib sizə bugün görüşürüz? Biz işlədiyimiz komendantımız Fazıl müəllim. Hardan gəlmişsiniz? 22 ürün vəziyyətdən. Sizdən neçə nəfər gəlib sizin şirkdən? Biz 5 nəfəri, 5 nəfər gələcəyik. Öz yəkdə, ahdində biz komendantlar üzrə 5 nəfəri, 5 nəfər gələcəyik. Mən bilmirəm kimlə görüşə gəlmişəm. Bəs niyə gəlmişsiniz bura? Gətiriblər, gəlmişdi, tədbirdir, bilmirik. Nəyə gətiriblər, bilmirəm. Kim gətirib? Allah sağa qurban olun. Bir müddət sonra zal dolur, gələnlər geri qayıdır. Bəli, niyə çıxdınız? Bəli. Niyə çıxdınız? Yer yoxdur. 226 yer doludur. İndi gələnlər var da, necə yerləşdirəcəklər özləri bilir. Hafiz Hacıyevin səlahiyyətli nümayəndəsi Könül İsmailova deyir ki, namizədlə görüşə heç kim məcbur gətirilməyib. Təbliğatımızı aparmışıq ki, bu günləri bura hər yerdən yığışanı. Bura heç kimi məcburi yığıb gətirmirlər. Məcburi bir insanı heç küçəyə də çıxartmaq olmur. Öz-öz yaxşı bilirsiniz ki, meydan əməliyyatlarında, yəni heç kimi məcburi heç yerə çıxartmaq olmur. Tədbir başlayana yaxın, Müasir Müsavat Partiyasından prezidentliyə namizəd olan Hafiz Hacıyev gəlib çıxır. Dövlət dərədə işləyən Azərbaycanlı deyil, səssizi deyil, hər bir insanın... Mən xeyirsiz provokasiya eləmirəm. Hamı yaxşı bilir ki, buyurun, bu Asır Müsavat Partiyası Hafiz Hacıyev seçkiyə xalqla görüşə gəlir. Siz indi nə məqsədiniz, nə də onu da... Yekin işçi... Ay bacı, ay xanım, Yekin... Mən axşam dəvət eləm, Yekin işçi insan deyil. Üzür istəyirəm, burada ağac əkən insan deyil. Siz bilmirəm nə fikirləşir, siz nə düşünürsünüz? Ya, sağ olun. 2013-cü ilin prezident seçkiləri öncəsi Hafiz Hacıyevin təbliğat mitinglərinə gələnlər də bura məcbur gətirildiklərini deyirdilər. Bizi həqiqət bura məcbur gətiriblər. Vallahi hiç gəlmək istəmirdim. O qədər iş güc var ki. 11 apreldə Azərbaycanda növbədən kənar prezident seçkiləri keçiriləcək. Seçkilərdə 8 namizəd iştirak edir. Müxalifət partiya və hərəkatları seçkinin nəticələrini tanımayacaqlarını bildirərək boykot qərarı veriblər.